Hər vaxtınız xeyir olsun Ağdam TV izləyiciləri. Biz bugün Ağdam TV-nin Kəşf Rubrikası olaraq Ağdamın istedadlı gəncinin evinə qonaq gəlmişik. Hal-hazırda yanımda Məmmədov Ziyəddin var. Ziyəddin özəl işləri haqqında özü danışdı. Bu Şuşa şəhərində olan Yuxarı Gövhər Ağa məscididir. Mən bunu böyüklərimdən öyrənərək düzəltmişəm. Özüm görməsəm də soruşub hamısını düzəltmişəm bunları. Bu Ağdam çay evidir. Ağdamımızın məşhur çay evi binasıdır. Bunu da mən böyüklərimizdən öyrənərək düzəltmişəm. O birisi mənim öz əl işimdir, özüm fikirləşib düzəltmişəm onu da. Neçə yaşından bu işlə məşğulsan? 3-4 yaşlarımı. Qurur yaradır hər alın qızın, yanıb parlayır yerdə yoldun. Qurur yaradır hər alın qızın, yanıb parlayır yerdə. Mən bunu prezidentimizin sözlərindən təsirlənərək düzəltmişəm. Qarabağ azad olunandan sonra mən maket halında düzəltdim. Qarabağ Azərbaycandır sözü halında düzəltmişəm. Gördüyünüz kimi maket adları da Türkiyə-Azərbaycan qardaşlığı olduğu üçün bunu hazırlamışam. Atlar da Qarabağımızın məşhur simvollarından biridir. Mən Məmmədov İntiqam Ziyəddin əmsiyəm. Ziyəddin əl işləridir. Özümüzdə köməkdarlıq edirik, nə lazımdır alırıq, dəstək oluruq ki, uşaq nə iş olursun görsün, düzəlsin, fəxrlənsin. Biz o haqda danışırıq ki, məsələn, Ağdamımızda belə çay evi olubdur, Şuşamızda belə məşhur məscidimiz olubdur, Ağdamımızın məscidi olubdur. Allah prezidentimizi qorusun, ordumuzu qorusun. Biz fəxr edirik ordumuzla, əskərimizlə, prezidentimizlə ki, alıbdır, uşağa danışırıq ki, bax, bunları yaratmaq lazımdır, bilməyənə tanıtmaq lazımdır ki, bizim belə məscidimiz olub, bizim Ağdamda belə çay evimiz olubdur. Qarabağımızın atları olub, belə məşhur Qarabağ atları olubdur. Prezidentimiz o sözünlə də fəxr edir ki, uşağın özü də fəxr edir ki, prezidentimiz deyir, Azərbaycan, Qarabağ, Azərbaycandır. Biz o sözünə fəxr edirik. Uşaq da ona əsaslanaraq bu işləri görür, bu işləri düzəldibdir. Sağ olsun devlətimiz, hökumətimiz ki, belə cavanlarla maraqlanır. Allah kömək olsun sizlərin də. Təşəkkür edirəm ki, bu uşağın haqqında maraqlanmışsınız, gəlmişsiniz. Çox sağ olun. Allah razı olsun sizlərdən.